Yəni, fikir versə, subhanallah, hətta Peyğəmbər sallallahu aleyhi və səlləm heyvanlara rəhim etməyi bir hədisdə görsədilir ki, bir hədis dəlalət edir ki, hətta heyvanlara rəhim etmək Allahın rəhmətinə nail olmaq üçün səbəbdir. Heyvanlara, gör, müsəlmanlara, mömin qardaşına rəhimli olmaq hansı həddədir, subhanallah. Biri sahabələrdən biri gəlir, deyir, ya Rasulallah, mən qoyun kəsirəm, qoyun kəsirəm və ona rəhimli oluram. Baxmayaraq kəsirəm, amma qəlbim ona rəhimlidir. Yəni, rəhimliyəm ona, amma kəsirəm onu. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, kim qoyun kəsərsə, ona rəhmin olarsa, Allah da ona rəhm edər. Allahu akbar. Heyvanlara qarşı, heyvanlara qarşı rəhmli olmaq Allahın rəhmətinə nail olmaq üçün ən böyük səbəbdir. Görün, mömin qardaşlara qarşı rəhmli olmaq necə? Vallahi, elm tələb edənlərə daha layiqdir ki, onlar elm tələbəsi bu sifətlə sifətlənsin. Amma çox təəssüflər olsun, günümüzdə rəhimli elm tələbəsi tapmaq olmur. Hamısı sərtdir, hamısı sərt qəlblidir. Biri digərinə rəhm etmir, öz aralarında rəhmli olmur, yumuşaq olmur, mülayim olmur. Rəhmli etmək, rəhim olmaq, rəhmli olmaq, vallahi elm tələb edənlərə daha layiqdir ki, onlar bu sifətlə sifətlənsin digər insanlardan. Digər insanlardan daha avulədir, daha layiqdir ki, onlar öz aralarında rəhmli olsunlar.